Salam mənim əzizlərim. İmam mətbəxinə xoş gəlmisiniz. Bugün mən sizin üçün nə hazırlayacağım? Təbii ki, ballı tort. Ballı tortun xəmiri üçün bizə nə lazım olacaq? Bizə lazım olacaq 100 gram yağ, 2 yumurta, 2 stakan şəkər, 5 stakan un, 6 xoriyə qaşığı süd və 2 xoriyə qaşığı dolu bal. Qabın içinə 2 yumurta əlavə elədim. Əlavə eləyirəm 2 stakan şəkər. Əlavə edirəm 2 paçka vanil. Yumurta, şəkər, vanili yaxşıca mikserlə açıram. Bu qarışıma əlavə eləyirəm 6 xoriyə qaşığı süd. Bura əlavə eləyirəm 2 xoriyə qaşığı bal. Və sizə bir məsləhət. Bal qaşıqdan yaxşı düşsün deyə, yəni mən də belə xoriyə qaşığımı bitki yağında, bitki yağına batırıram. Baxın görün, bu bir və bir dəfədə 2 xoriyə qaşığı bal. Baxın görün, rahat, gözəl. Siz də bu üsuldan istifadə edə bilərsiniz. Əlavə eləyirəm yağı və mənim əzizlərim, resept hətta videonun altında dəqiqliyinə yazılır. İstifadə elədiyim yağın adı, balın miqdarın hamısı orada qeyd olunacaq. Və mən bu qarışımı təkrarən mikserlə astaxotda açıram da belə qarışdırıram. Hazır olan kütləni mən indi su hamamında 20-25 dəqiqə bişirəcəm. Qazanı qoyuram peçin üstünə və bu qabı mən qoyuram suyun içinə. Artıq su qaynayır və mən gözləyirəm ki, bu kütlənin içində olan şəkər təmiz ərisin. Və sizə bir məsləhət, qazanın içinə suyu çox doldurmayın. Əks halda su qaynayanda bu kütlənin içinə sıçraya bilər. Və mən ara sıra bu kütləni qarışdırıram yumurta çırpanına və burada hələ də xudmani şəkərin qırıntıları qalıb. Bir dəfə də yoxluyuram. Qarışdırıram, mütləq qarışdırmaq lazımdır, mütləq. Və mən baxır, görəm ki, baxın görün, şəkər artıq əriyib. Mən indi bizim o qabı kütlə ilə bir yerdə qazanın içində çıxardım. Əlavə eləyirəm 2 çay qaşığı soda. Baxın görün, çox yox, yəni təpələmə olmasın. Və mən bunu yaxşıca çalıram. Gözəl ətir var. Və bu kütlə artıq başlayır böyüməyə, artmağa. Və mən indi bir-bir
Bura unu əlavə edəcəm. Bu bir stakan. Bu ikinci stakan. Bu üçüncü stakan. Bu dördüncü stakan. Mən beşinci stakanı hələ ki əlavə eləmirəm. Əslində reseptdə 2 stakan, 2 stakan yarımdır. Onun qədəri yumurtanın böyüklüyündən asılıdır və onun keyfiyyətindən. Onlar başqa-başqa olur deyənə. Yəni, mən birbaşa 4 stakan unu əlavə elədim. 5-ci stakan yanımdadır və mən xəmiri qarışdırıram. Xəmiri qarışdırdım və aydın oldu ki, xəmir durudu. Və mən yarım stakanı yavaş-yavaş əlavə edim. Və biz indi ballı tortun korucuların, yəni ballı tortun xəmirin qıvamını tutacağıq. Mənim əzizlərim, artıq xəmir hazırdır. Ballı tortun xəmirin qatılığı, bax, bu cür olmalıdır. Və mən bu xəmiri bıraxıram soyumağa. Niyə mən bunu dərhal bişirmirəm? Xəmir şəkərlidir. Özü öz, deməli, xodu ilə soyandan sonra tam lazım olan xəmir əldə olunur. Əgər siz bu cür xəmirlə işləyəcəksinizsə, siz məcbur olacaqsınız əlavə un istifadə edəcəksiniz. Onda sizin kurclarınız bərk olacaq. Mən bunun üstünü biləcəyəm. Örtürəm xəmirin. Niçin ki, xəmir üstdən çox qurumasın və mən gözləyirəm ki, xəmir tamam soysun. Təmiz öz xodu ilə soyan ballı tortun xəmiri həm işləməyə rahat olur və kurclarınız qəşək yumuşaq olacaq. Ballı tortun xəmiri bir gecədən yoğurulsa daha yaxşı olar. Niyə ki, tərkibində şəkəri var, balı var. Bu xəmir özü öz minvalı ilə soyumalıdır və sizə lazım olan deməli, xəmir sizin əlinizdə olacaq. Və xəmir soyana qədər tərkibində olan çayını soda tamam xəmiri gözəl yetişdirir. Xəmir çox mühtəşəm olur. Xəmir soyana qədər mən krem plambiri hazır edirəm. Plambir krem üçün bizə lazım olan ərzaqlar. 1 stakan süd, 1 stakan şəkər, 2 paçka vanil, 2 xoray qaşığı un, 1 banka skuşonka və 500 qram kərə yağı. Bir balaca qazana 1 stakan süd əlavə elədim. 1 stakan şəkər, 2 paçka vanil, 2 xoray qaşığı un. Mən bunu yaxşıca qarışdırıram və zavarnov kremin burasını mən bişirəcəm. Əlimizdən buraxmadan biz bu buranı bişirib hazır edəcəyik. Qatılaşır. Ancaq mən gözləyirəm ki, əməli başlı qaynasın. Biz arxayın olmalıyıq ki, zavarlı horranın içində çiğri qalmayıb. Yəni ki, burada süd var. Bizə lazımdır ki, bu kütlə qaynasın əməli başlı. Baxın, görün. Qaynadıqca qatılaşır. Bizə bax, bu qıvam lazımdır. Baxın, görün. Artıq horram hazırdır. Hazır horran içinə skuşonkanı əlavə eləyirəm. Mən bunu niyə eləyirəm? Deməli, zavarlı kremin horrası soyanda artıq qaymaq bağlamayacaq.
Zavarlı kremin tərkibindəki vanil zquşonkanın canını işləyəcək və çox unikal bir görüntü var. Baxın görün, mən qarışdırıram. Hazır horramızı zquşonka ilə qarışdırdım və boşaltdım bu qaba. Mənim əzizlərim, bir dənə fikir verin. Yəni bizim kütlənin üstündə heç bir şey əmələ gəlməyibdi. Niyə? Çünki mən isti horran içində zquşonkanı əlavə elədim, yaxşıca qarışdırdım və buraxmışdım soyumağa. Krem üçün nəzərə alınan yağ mütləq otaq temperaturunda olmalıdır ki, kremi hazırlayanda sizin kreminiz çürüməsin. Əvvəl spatul köməkliyi ilə mən yağı bir balaca əzirəm. Bax, bu cür nə? Baxın, görün, yağ bax, belə yumuşaq olmalıdır. Yağ tam ağarıb açılana qədər mən miksirlə ən böyük sürətə çalıram. Yağ artıq hazırdır. Baxın, görün, həm ağarıb, həm də açılıbdır. Və mən nə edirəm? Mən indi bura hissə-hissə, bax, bu bişmiş kremlə kütlədən bura yağın içinə əlavə edəcəm. Bunu bura əlavə elədim, hissə-hissə. Və davam edirəm çalmağa. Yenə bir az əlavə edirəm. Davam edirəm çalmağa. Və mən əlavə edirəm artıq qalan. Bu kütlədən. Davam edirəm çalmağa. Və bizim krem hazırdır. Baxın buna, nə çürüyüb, nə mən hazır kremi boşaldıram başqa qaba. Qabın tarasını çıxdım tərəzi yolu ilə və boşaltdım bu qaba kremi. Niyə? Çünki bu krem də koruş kimi 8 hissəyə bölünəcək ki, hər korucun arasında eyni miqdarda krem olsun. Xəmir özmün balı ilə soyub və ballı xəmirin soyumuş halı, bax, bu cürünə olmalıdır. Və bu xəmiri tərəzi yolu ilə tən 8 hissəyə böləcəm. Baxın, görün, necə bir xəmir alınır. Təmiz özü özmün balı ilə soyandan sonra. Və mən bunu 8 kündəyə böləcəm və tərəzi ilə tən eyni ölçüdə kündələr alınmalıdır. Ümumi xəmiri tərəzi yolu ilə böldüm 8 kündəyə. Baxın, görün, necə sözə baxan bir xəmirdir. Başlayıram birinci kündəni yaymağa. Çəmbəri də qoymuşam yanıma. O mənə nə üçün lazımdır? Ki, mən ölçünü yaydığım kündə çox yayılmasın. Əks halda çox nazik olacaq. Çalışın, un çox işlətməyin. Tamam, az. Baxın, görün, necə sözə baxan bir xəmirdir. Ona görə ki, bu xəmir özü soyubdur.
Və çəmbərlə yoxluyuram. Kifayət edir. Və mən indi bunu qoyacağım listin üstünə. Hazır yayılmış kündənin, yəni yuxanı mən qoyuram kağızın üstünə. Kağızın üstünə çox az miqdarda yüngülvari un səpmişəm. Və fikir verdiyiniz kimi mən kündəni çəmbərlə qıraqların düzəliş eləməmişəm. Niçin ki, ballı tortun korucu sobada bişəndə o çox enlənir. Və mən buna çəngəllə bir neçə yerdə babelə deşdəkləyirəm ki, korc sobada bişəndə çox qalxmasın. Hazır olan korcun üstünə başqa bir kağız belə qoyuram. Və baxın görürüm. Ümün qalma. Əyəm korcun üstündə biraz un qalıbsa və belə fırça köməklə mən bunu unun qalığını yığışdırıram. Nəhayət mən çəmbərlə hazır korca bax bu cürnə ölçü verirəm. Bu cürnə kəsirəm. Və mənim obri bişən korclarım da hamısı eyni ölçüdə olacaq. Baxın görün. Hazır korcu qoyuram bu bir korcun üstünə. Və korcun qırağından çıxan qırıntıları yığıram belə qabın içinə. Bunlar bizə hələ lazım olacaq. Mənim əzizlərim, kimin ki peçi ehtimatdır, ehtimat peçində korcları bişirəndə listin arxa hissəsində, baxın görün, deməli, mən bunu qoyuram kağızın üstünə. Düzəliş verirəm, çəngəlləyirəm. Və listin arxa hissəsində, üstündə ki, sizə korc hazır olanda kağızın üstündən götürmək hasan olsun. Və baxın görün, yumru tavanın üstündə bişən korcu necə hasanlıqla çıxardırıq. Korcun ruhu da incimir. Korcular hazırdır və korcuların qırağından çıxan qırağları mən blenderdən keçirdim və başlayım tortu yığmağa. Kroşkamız hazır. Korucular hazır. Krem hazır. Ovuntu da hazır. Başlayırıq tortu yığmağa. Mən deməli bunun üstünə biraz krem çəkirəm. Bunu mən niyə eləyirəm? Ki bizim birinci korucumuz yapışsın və oynamasın. Tərpənməsin. Birinci korucu qoyanda mən nəzarət eləyirəm ki, hər tərəfdən eyni ölçü olsun. Bax, belə. Mənim əzizlərim, mən kremi də eynən xəmiri kimi, tərəzi yolu ilə 8 hissəyə böldüm. Yəni, ümumi alınan krem bölünür 8 hissəyə. Və nəticədə bizdə bütün korucuların arasında eyni qədərdə krem olacaq. Və mən bunu bu cürünə yayıram. Təsəvvür edin ki, ona görə də
mənim hazırladığım tortlarda aşırı krem olmur. Mən çox krem xoşlamıram. Və mən bunu belə yayıram. Və keçid alıram o biri korja. Davam edirəm. Və mən vurğuladığım kimi hazır korjlar pişəndən sonra çəmbərlə kəsiləndən sonra daha məsləhətdir. Niyə? Hamısı eyni olur. Alınan xəmir, ümumi xəmir tərəzi yolu ilə 8 kündəyə bölünür və alınan krem eynən tərəzi yolu ilə bölünür 8 hissəyə. Və təsəvvür edin ki, korjların arasında krem artıq aşırı olmur. Və ona görə də mənim klassik ballı tortum olur möhtəşəm. Artıq 7 korj üst-üstədir. Deməli, mənim bir korjum qalıb. Və mən istəyirəm ki, siz baxasınız ki, necə yumuşaqdır. Baxın, görün. O da nəyə görə? Ona görə ki, xəmirin tərkibində süd var. Və korjları qoyanda çalışın əlivizlə həmişə belə düzəliş verin ki, sizin hər tərəfdən qırağlar düz olsun. Zaten düzdür. Ona görə ki, eyni ölçüdə çəmbərlə korjlarımız kəsilib. Hemen bunun da kremi düzəliş verirəm. Yadınızda saxlayın ki, klasik əsl ballı tortun kremi yazavarnoy krem olmalıdır. Yadız quşunkalı krem olmalıdır. Əgər siz qaymaqlı kremdən istifadə eləsəz, sizin tortunuz çox aşırı yumuşaq, hətta palçığa bənzər bir tort olacaq. Bu artıq axırıncı korjdur. Və mən nə edirəm? Mən deməli kremlə qıraqlarını dolduruyorum. Baxın, görün, məndə krem qalmayıbdır. Nəzərə alınan krem hamısı istifadə olunubdur. Amma əgər sizdə plan 1 kremi qalıbsa, ola bilər ki, korjun dairəsi balaca olub və sizin kreminiz qalıb, kremi saxlayırsınız buzxanada. Tortun böyründə kremlədim, üstündə kremlədim. Baxın, görün, çox möhtəşəm görünüşü var. Deməli, mən əvvəl tortun böyrərini kroşkalayacağım. Mən şpatillə belə tortun böyrün və belə xudmani düzəliş edirəm ki, düpbə düz olsun. Üstünə də mən belə çox səliqə ilə həmin ovuntudan əlavə edirəm. Əgər kiminsə evində blenderi yoxdursa, kimdə ki evdə süzgəc varsa, süzgəcdən bunu ova bilərsiniz. Mən belə. Və siz bu gözəlliyə baxın.
Mühteşem. Mənim əzlərim tortun, sun, bəzəyi. Sadə, gözəl, şəkər kirşanı ilə. Siz istəsəz, istənilən trafaret ola bilər. Mən bunu çox ehtiyatla götürürəm. Mənim əzizlərim, klasik ballı tort hazırdır artıq. Və bizə nə lazımdır? Bir 3 saat gözləmək ki, tort tam özünü tutsun. Biz bunu kəsək, siz tortun iç görünüşünü də görəsiniz. Və bugün gözəlliyinə baxın. Deməli, tortun hündürü 9 cm, dairəsi 28 cm və çəkisi 2 kilo 400. Tortun rujların görünüşü. Baxın, görün, burada artıq kremin ehtiyacı yoxdur. Bu da tortun yumuşaqlığı. Baxın, görün. Elə bilərsiniz ki, luğumdur, luğum.